Ruslan 93 İdman kompleksində Baku Sporting futbol klubunun təşəbbüsü, AFFA və Gənclər və İdman Nazirliyinin dəstəyi ilə U10 uşaqlar arasında turnir keçirilib. 3 gün davam edən yarışda 6 komanda iştirak edib. Qəbələ, Sumqayıt, Sabah Zirə, Teqin və Bakı Sportinqin mübarizə apardığı yarışın qalibi Gəncəlilər şəhərinin təmsilçisi olub. Belə ki, Sumqayıt finalda Qəbələni 2-1 hesabı ilə məğlub edib və turnirin qalibi olaraq kubokun sahibi olub. 3-cü yer uğrunda görüşdə isə Sabah futbol klubu 2-1 hesabı ilə Bakı Sportinqi məğlub edib. Qeyd edək ki, bu cür turnirlərin keçirilməsi uşaq futboluna dəstək olmağın önəmliyini göstərir.